Yaz fəslinin sonuncu ayının sonuncu gününü yola saldığımız kimi bütün problemlerinizin de geride kalması arzusuyla her birinizi salamlayıram. Bugün ənənəmizə sadiq qalaraq şikayetlerinizi işıqlandıracağıq. Bu dəfə keyfimizdə bizə ünvanladığınız şikayetin yayımlanmasını görməsəniz, bir qədər növbəti buraxılışlarımızı səbirlə gözləməyinizi xahiş edəcəm. Ünvanladığınız məktub və SMS müraciətlər növbəli şəkildə araşdırılaraq tezliklə nəticəsini sizə təqdim edəcəyik. Bizimlə əlaqəni isə siz Əhməd Rəcəbli 221 ünvanına məktub 055-510-0202 qaynar xəttimizin WhatsApp-ına isə SMS yazaraq qura bilərsiniz. Min bir əzab əziyyətlə pul toplayaraq ev almaq arzusuna düşən vətəndaşları indi sizə təəssüf ki, dələduzluğun qurbanları kimi təqdim edəcəyik. Belə ki, onlar müxtəlif vaxtlarda paytaxtın Xətai rayonu ərazisində Zamin Əmlak şirkəti tərəfindən inşa edilən yaşayış binalarına mənzil alsalar da, onları mənzil sahibi adlandırmaq mümkün deyil. Pulu mənimsəyən mənzil tikinti kooperativinin sahibləri qeybə çəkilib. Bugün aldadılan vətəndaşlar ya verdikleri pulu geri almaq, ya da mənzillərinə sahib çıxmaq arzusu ilə yaşayırlar. Mülkiyyət cəmiyyətinin iqtisadi özünü təşkil edən mühüm iqtisadi və hüquqi kateqoriyadır. Bəzi hallarda cəmiyyət özü-özünə qadağalar tətbiq etməlidir. Lakin son zamanlar statistik göstəricilərə nəzər yetirəndə görürük ki, dələduzluq faktoru da həbslərin sayı artıb. Elə problem verilişinə müraciət edən şikayetçilər də belə dələduzluğun qurbanlarından sadəcə biridir. Zamin Əmlak şirkəti tərəfindən aldadıldığını bildirən şikayetçilər pullarının mənimsənildiyini iddia edirlər. Gəl həftə gələcəm. Yığılır axı. Deməli, bir müddət bundan əvvəl adı çəkilən Zamin Əmlak şirkəti onlayn platformalar vasitəsilə Bakının müxtəlif ünvanlarında yerləşən mənzillərin satışını elan edib. Evlər bazar qiymətindən çox aşağı məbləğdə təklif edildiyindən insanların marağına səbəb olub. Neçə illərdir ev almaq arzusunu reallaşdırmaq istəyənlər axışıblar Zamin Əmlak şirkətinin ofisinə. Burada evlər üçün ilkin ödəniş olunduqdan sonra notarial təsdiq olunmuş borc müqavilələri imzalanıb. Natiq Şahmuradov Aqil oğluna Zamin Əmlakın əməkdaşı kimi özünü mənə təqdim elədi. 23 min manat ev almaq üçün, ilkin ödənişlə ev almaq üçün pul vermişəm notaris vasitəsilə. Və bir ay, iki aydan sonra öyrənəndə ki, bunlar özləri bu işlərlə məşğuldurlar, öz dilləri ilə dedilər, biz dələduzuq, bu işlərlə məşğuluq, Natiq Şahmuradov öz dili ilə bunu mənə dedi. Və məndən başqa adamların olduğun öyrənəndən sonra digər zərər çəkənləri də tapdım. 70 nəfərdən çox adama 1 milyon yarımdan çox pullarını mənimsəyiblər. Dediyim odur ki, Zamin Əmlak şirkəti cəmaatı aldadıb, amma heç bir məsuliyyət daşımır. Şirkət rəhbəri, Oktay rəhbəri məsuliyyətə cəlb olunmur. Deyir ki, mənim bu söhbətlərdən ümumiyyətlə xəbərim yoxdur. Deyirəm ki, biz möhürüm var, şirkət bizdə pul vermişik. Deyir, möhür məndən oğurlanıb, polisin dediyinə görə möhür oğurlanıb. Möhrümdən istifadə ediblər. Mən də deyəm ki, biz bu hərəkəti bir satıcın, satış menecerin bircə dəfə edə bilər. Yüzlərlə adam aldadılıb, necə yəni ki, mənim xəbərim yoxdur. Yəni, bu açıq bir yalandır. Məsələni aydınlaşdırmaq üçün çəkiliş qrupu ilə birlikdə sözügedən ofisin ikinci filialına yaxınlaşdıq. Lakin, necə deyərlər, peşəkarcasına davranan şirkət nümayəndələri artıq buranı tərk etmişdi. Sakinlər deyir ki, ofisə gələcəyimizdən xəbərdar olan şirkətin nümayəndələri arxa qapıdan çıxaraq ərazini tərk ediblər. Tələsik ofisi tərk etdiklərindən qapını bağlamağı unudublar. Nümayəndələrdən birini tapacağımız ümidi ilə içəri daxil oluruq. Heç kimi tapa bilməsək də, stolun üstündəki alqı-satqı müqavilələri və mədaxil olunan minlərlə pulun qəbzlərini gördük. Elə biz çəkilişi apararkən daha bir aldadılmış vətəndaş ofisə yaxınlaşdı və alacağı evin açarlarının hələ də təqdim olunmadığını dedi. Zəng eləyirik bunlara ki, evi pulun ödəyin, bunlar bir bahanə ilə gəlmirlər. Gəlmirlər, biz də uca şübhələndik. Oradan sonra bizə makler dedi ki, həm ev aldığımız makler dedi ki, yox da, bu həmin əmlak, Zamin Əmlak sizi aldadır. Yalancı şirkətdir, bizə əvvəllər də belə bir şeylərlə başımızda oyun açıb, məhkəməyə düşüblər, pul atıblar ki, pul verməyiblər. Şikayətçilərdən birinin dediyinə əsasən, şirkətin bir qrup işçisi hətta daha da irəli gedərək insanların hisslərindən istifadə edib özünü qazi adlandırır. Vətəndaşları ofisə dəvət edir və onları dini şəkillərlə, ayinlərlə manipulyasiya edərək pullarını mənimsəyir.
Biz sonra həmin adamla görüşdük, həmin o maklerlə özünü qazi kimi təqdim edən Vali Rüstamov, halbuki eşitdiyimizə görə heç qazi də deyil. Biz apardı zamin əmlakçı, orada bizi Natiq Şahmuradov adında bir nəfər qarşıladı, özünü satış müdiri kimi təqdim elədi. Bizdən deməli o həmin evi dedi, mən sizin adınıza keçirəcəm, 22 min manat ilkin ödəniş verirsiniz bizə, çeyizlə tariz qaydada. Və 3 gündən sonra biz sizinlə ilkin alqı satqı müqaviləsi bağlayacaq. Və proseslər belə başladı. Deməli 22 min manatı biz sizinlə tariz qaydada onlara təqdim elədik. Üstündən belə deyək də, bir 3 gün keçdi, biz bunlarla əlaqə saxladıq. Həmin adam başladı telefona cavab verməməyə. Bir 3 gün, 5 gün, 1 həftə, nəhayət ki, axır məlum oldu ki, bəzi şəxslərlə də əlaqə saxladıq, məlum oldu ki, bunlar yəni bir evi bir neçə fərq şəxsi göstərib, hərədən 22 min, 25 min, 30 min adı ilə dələduzluqla məşğuldurlar. Aldadılan vətəndaşların 100 minlərlə pulunu mənimsəyən Zamin Əmlak Şirkətinin təsisçisi Oktay Zərbəliyev isə ona qarşı irəli sürən ittihamları qəbul etmir. Hər halda telefon zənglərimizə cavab versə, onun mövqeyini tam şəkildə təqdim edəcəkdik. Belə olmadığı üçün səs yazıları ilə kifayətlənmək məcburiyyətində qaldı. Bax, ən azından bu həftədən sonra 4000 və 25000 deyil. 5 ayın içində bu sənin çubuğunu bağlayacaq. 5 həftədən bağlayacaq. 5 həftənin içində? Bəli. Həftədə 5000 pul verəcəksiniz mənə? Bəli. Bəs yaxşı, verməsəz bilirsiniz də nə olacaq? Mən verməsəm şəxsən ərizə yazacağam ki, bütün şikayəti hər yerdə məndən edin. Artıq sakinlərin şikayətini nəzərə alaraq məsələ ilə bağlı Daxili İşlər Nazirliyi ilə əlaqə saxladıq. Zamin Daşınmaz Əmlak Şirkəti əməkdaşları çoxsaylı vətəndaşların güzəşli şərtlərlə mənzil alınmasına kömək göstərilməsi ilə bağlı yalan vəd verərək aldatma yolu ilə müxtəlif məbləğlərdə pul vəsaitlərini ələ keçirmişlər. Cinayətçi üzrə 2 nəfər təqsirləndirilən şəxs qismində cəlb edilmiş, vətəndaşlara vurulan maddi zərərin ödənilməsi istiqamətində tədbirlər davam etdirilir. Məqsədimiz təbii ki, bu cür hallardan zərər çəkənləri işıqlandırıb sizi məlumatlandırmaqdır. Dövrümüzün reallığı ondan ibarətdir ki, yalana qulaq asan olmasa, yalan danışan da olmaz. Odur ki, bu cür hallarla qarşılaşmamaq üçün maksimum ehtiyatlı olun. Biz isə inanırıq ki, aldadılan sakinlər pullarını geri alacaq və dələduzluqla məşğul olan şəxslər tez bir zamanda cinayətə cəlb olunacaq. Sovet dövründən mövcud olan köhnə binalarda yaşayan sakinlərin ən çox üzləşdiyi problem çirkab suların binanın zirzəmisinə axması və bu səbəbdən onların antisanitar vəziyyətlə üz-üzə qalmalarıdır. Elə növbəti süjetimizin qəhrəmanları. Xətai rayonu Zığ yolu 36 ünvanında yerləşən binanın sakinləri də məhz bu sarıdan əziyyət çəkənlərdəndilər. Bizim bu yaşadığımız belə şəraitdir. Xətai rayonu Zığ yolu 36 ünvanında yerləşən 9 mərtəbəli binanın zirzəmisinə dolan su sakinlərin narahatlığına səbəb olub. 6 bloklu bina ümumilikdə 108 mənzildən ibarətdir. Bura inşa edilərkən təhlükəsizlik tədbirləri üçün konstruksiyalar elə qurulub ki, bloklar 3-3 olmaqla 2 hissəyə bölünüb. Sakinlər deyir ki, binanın sağ hissəsindəki bloklar artıq neçə illərdir ki, bu problemdən əziyyət çəkir. Hazırda digər 3 blokdan ibarət hissənin zirzəmləri də oxşar situasiya ilə qarşılaşır. Nəzərinizə çatdırım ki, bəzi hallarda zirzəmlərə dolan qurun sular olur. Yeraltı sularla mübarizə aparmaq bir qədər çətindir. Lakin sözü gedən ünvandakı problem kanalizasiya borularında yaranan partlamalar səbəbindəndir. Hətta laborator analizlə də suyun məhz kanalizasiya borusundan sızdığı təsdiqlənib. Həlli asan olsa da sakinlərin narazılığına səbəb olan bu problem köklü şəkildə həll edilmir. Əvvəllə quru olub. Hadisə 3-4 ildir. Bizim podvalımız sudur. Kanalizasiya axırı, dəfələrlə demişik, gəlirlər, bir gün deyilə çıxmışdı saldığı yerinə, bir gün deyilə turba sınmışdı, dəyişdi, ancaq su dolub gedir. 20 santiyadır minimum var, belə çökə yerlərdə çoxdur. Çirkab suların yaratdığı nəmişlik, qoxu və həşəratlar isə binanın xüsusilə birinci mərtəbəsindəki sakinlər üçün problemdir. Mənzillərə dolan ifunətdən narahat olanlar zirzəminin qapısını daim bağlı, pəncərələrini isə açıq saxlamağa məcburdular. İydən yata bilmirik, səhərə kimi ağca qanat ağzımıza dolur, qapını aça bilmirik. Qapını açırsan evin içi ağca qanatla, pəncərəni açırsan ağca qanat.
İyidən də ki, səhərə kimi yatmaq olmur. Evə qonaq gələndə utanırıq iyidən. Qapını açırsan, iyi basıb evi. Sakinlərin problemini dinlədikdən sonra Azərsu Açıq Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq. Qurumun mətbuat xidməti və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Anar Cəbrayılı mövcud problemin tezliklə aradan qaldırılacağını dedi. Zır yolu 36 ünvanında, deməli, sırağa gün orada əsas daşıyıcı xəttdə, kanalizasiya xəttinə tutulma baş verib, buna görə zirzəmiyə su yığılması baş verib, artıq Xətər Su Kanal İdarəsi tərəfindən həmin xəttin asılması, təmiri işləri həyata keçirilibdir və növbəti mərhələdə zirzəmidə yığılmış suların kənarlaşdırılması işləri həyata keçiriləcək. Hər zaman tələbat duyulan su bəzən problemə də çevrilə bilər. Əsas olan odur ki, verilən vədlərə uyğun olaraq tezliklə bu problemlər aradan qaldırılsın. Əminəm ki, indi bizə baxan tamaşaçılardan bir çoxunun yolu Şəmkirin Əli Yaqublu kəndindən keçib. Amma bu kəndin zamanında adının 3-cü Beynəlmiləl və Nizami adı olmasına bəlkə də bir çoxunuzun xəbəri yoxdur. Bugün kəndin bir qrup sakini kəndin adının dəyişdirilməsini istəyir. Onların müşkülə çevrilən bu arzusundan Zeynəb Rövşən qızı danışacaq. Şəmkir rayonu Əli Yaqublu kəndinin sakinləri bugünə dək rastlaşmadığımız şikayətlə bizə üst tutdular. Onlar illərdir qəribə bir arzu ilə yaşayırlar. Yaşadıqları doğma kəndin adının dəyişdirilməsi arzusu ilə. Şikayətçilərin sözlərinə görə 1924-cü ildə yaranan bu kəndin ilk rəsmi adı 3-cü Beynəlmiləl olub. 1993-cü ildə isə həmin ad dəyişdirilərək kəndə dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin adı verilib. Sakinlərin arxivdən əldə etdiyi sənədlərə əsasən, hər iki ad Xalq Deputatları Soveti İclas Protokoluna əsasən rəsmiləşdirilib. 1997-ci ildə isə Milli Məclis tərəfindən qəbul edilən müvafiq qərar əsasında kənd Əli Yaqublu adlandırılıb. Milli Məclisin inzibati ərazi vahidləri üzrə adların dəyişməsi qanununu çıxartmışam buradadır. Qanunda da yazılır ki, inzibati ərazi vahidi yeni yaranmış olduqda, onda kənd sakinlərinin rəyi nəzərə alınır. Amma tarixi adı qayıtdıqda kənd sakinlərinin rəyi nəzərə alınmır. Bizim dahi nizamımızı özümüzə qaytarır. Tələbimiz odur ki, yəni dəyişirilsin birbaşa Əli Yaqublu, iki adamın adının hərəsindən 5 hərf götürüb bir kənd adı qoymaqla deyil ki, hərə öz vəzifəsindən sui-istifadə etməklə deyil ki. Kənd cəmaatının verilişimizə üst tutan bir qismi kəndin tarixi Nizami adının geri qaytarılmasını və ya Qarabağ uğrunda gedən 44 günlük müharibədə şəhid olan, bu kənddə böyüyüb boya başa çatan Babəkin adının verilməsini istəyir. Babək kəndimizin fəxri olub, Allah rəhmət eləsin. Döyüşlərdə 44 günlük 2-ci Qarabağ döyüşlərində sudayəti olmayan igidliklər göstərib, orden medallarla təqdim olunub. O, necə ki, sağ idi, mənim oğlum idi. Bugünkü gün o mənim oğlum deyil, elin oğludur, vətənin oğludur. Mən bir ata kimi onun haqqında işlə danışa bilmirəm. Çünki o məndən çıxdı, mənim deyil. Və belə də ki, kəndin adı dəyişilirsə, yenə mən tələb eləmirəm ki, birbaşa Babəkin adı qoysun. Burada 3 təklif var, hansını istəyər cəmaat çoxluqla. Kim istəyər, onun adı verilsin kəndə. Məsələ ilə bağlı Şəmkir rayon icra hakimiyyətindən mövqe almaq istəsək də, təəssüf ki, buna nail ola bilmədik. Yenidən xatırlatmaq yerinə düşər ki, kəndin hazırki adı 1997-ci ildə Milli Məclis tərəfindən qəbul olunan müvafiq qərar əsasına təyin olunub. Araşdırmalarımız əsasında isə məlum oldu ki, kəndin adının dəyişdirilməsi yalnız ali qanunverici orqanın qərarından sonra mümkün ola bilər. Fərqli insanlar, fərqli arzular. Arzularımız isə tükənməzdir. Hər reallaşan arzudan bir yeni arzu yaranır. İnsanın istəkləri və arzuları heç bir zaman bitmir. Ən gözəl, ən ali arzularınıza çatmanız diləyi ilə sabahədək sağ olun, salamat qalın.